Neden başladı sen hayatında narkotikler? Hiç vakti de ben bundan beri çekinmemişim. Yani bu mevzuda, mevzu hakkında danışmışam da. Yani bu necə deyirlər, efirde de demişim. Yani insan necə desə elə də qəbul olmalıdır da yani. Yo, ama o təsirə düşməmək üçün nəsə məsləhət görə bilərsən? O təsirə düşməmək üçün məsləhət deyəndə ki, biraz çətin məqamdır. Məsləhət görmək üçün də çətin məqamdır. Çünki heç kim bundan sığortalanmayıb da yani. Burada nə valideyn tərbiyəsi, nə ay biri deyir valideyn tərbiyəsi, ay evdən hər şey başlayır, panyat necələr, evdən irəli gedən. Bu temada belə deyil, yəni sizə necə deyim, sizə ən ziyalı, ən yaxşı ailələr göstərim ki, oğlu narkomandı və narkotikların həyatında var. Bəli. Və yetərincədir belə nümunələr. Yəni bu onunla bağlı deyil. Bu sırf insanın, o cavan şəxsin öz həyatı ilə bağlıdır və müəyyən məqamlarda rastına çıxan insanlarla bağlıdır və müəyyən məqamlarda, yəni qorunmaq mümkün deyil o təsirdə. Müəyyən məqamlarda onun əhatəsi ilə, dairəsi ilə bağlıdır. Çevrəsi ilə bağlıdır. Amma o deyim ki, var ki, insanın kruğundan da, yəni onun əhatəsindən asılıdır. O da düzgün deyil. Yəni insanın özündən asılıdır. Heç kim səni zorla, yəni narkoman etmir. Hə, narkoman etmir. Gətirib səni onu yedirtmir. Sənin özündən asılıdır. Понятно, дело, что yan görəndə daha çox narkotik edən insanlar varsa, sən də maraqlanırsan, sən də qaşınırsan ki, davay mən də dadım görüm bunu bir nədir. Yox, yəni bu maraqdır, krutoy görünmək istəyidi. Bu müəyyən zamanlar bizim vaxtımızda bu hardasa krutoy görünmək momenti də var idi, maraq momenti də var idi və açığını deyim, pul momenti də var idi. Yəni pulun çoxluğu da bəzən çaşdırır. Pulun çoxluğu da bəzən çaşdırır və belə yəni sırf statistika kimi götürsək də baxsaq çoxluğuna, azlığına imkanlı ailələrdə bu daha çoxdur. Bir üsulu yoxdur qorunmağın. Yox, bir üsulu yoxdur qorunmağın. İnsan sadəcə bilmirəm heç nə deyim sözün açığı. Və mənim yerimdə mənə elə gəlir ki, ən ağıllı belə insan olsun, mənə elə gəlir ki, bilməz nə desin. Və mən hələ o dərəcədə müdrik deyiləm ki, cəmada nəsə. Aydındır. Bəs o ölümün bir addımlığında olmuşam mı o səbəbdən? Olub, bir neçə dəfə olub. İlki sutqaya yaxın komada olmuşam, belə bir şey də olub. Amma necə deyərlər, bunu özün bundan uzaq durmaq istəməsən xeyri yoxdur, yəni. İstəyir səni dünyanın ən bahalı klinikasına aparsınlar, istəyir sənin, nə bilim, neçə yüz minə tam beynində reseptorlara dəyişsinlər, neyin illər eləsinlər, xeyri yoxdur. Yəni insan özün stop deməlisən. Hə, özün stop deməlisən. Ona görə, mən iyrəndim bundan. İyrəndim, dayandım. Düzdür, müəyyən məqamlarda yenə də insan qaşınır, istəyir, xüsusən də stres məqamlarında. Amma yenə də nə bilim, onun yerini tutan bir şey lazımdır. Adətən bu içki olur da? Yox, yəni onun yerini tutan bir şey, yəni nəsə də səni məşğul etməlidir, bəli.